Adi siqaretin zərərli olduğunu hamımız bilirik. Bəs bu vərdişdən yaxa qurtarmaq üçün istifadə olunan elektron siqaretin necə sağlamlıq üçün nə kimi fəsadlar yaratdığından xəbəriniz varmı? Araşdırmalar göstərib ki, elektron siqareti tərgitmək adi siqaretdən yaxa qurtarmaqdan daha çətindir. Əməkdaşımız elektron siqaretin çoxuna məlum olmayan təhlükəli tərəflərini araşdırıb. Əslində siqareti tərgitmək üçün başlamışdım elektron siqaret. Amma belə məsləhət görmürəm. Heç kimə məsləhət görmürəm ki, yəni bundan başlayıb siqareti tərk edəcəklər. Bu biraz çətin məsələdir. Siqareti tərk etmək üçün də əsas insanda iradə lazımdır. İradəsi olan insan onu tərk edə biləcək. Dediyinə görə uzun müddətdir elektron siqaretdən istifadə edir, amma siqareti tərk etmək üçün əl atdığı bu üsulla istəyinə nail ola bilməyib. Ona görə başqalarına da məsləhət görmür. Sorğumuzda iştirak edənlərin də əksəriyyəti bilirik ki, elektron siqaret çıxış yolu deyil. Siqareti tərk etmək üçün insanda iradə lazımdır. Biraz gəlmişəm elektron siqaret çəkənlərə, ancaq mənim fikrimcə o da siqaretin biridir. Yəni mənim xüsusiyyətlə daha çoxdur. Nəinki siqaretin. Bu siqaret tərk etmək üçün gərək insanda iradə olsun. O da yoxdursa, istəyirsən elektron siqaret çək, istəyirsən belə siqaret çək, ata bilməyəsən. O sadəcə başqa üsuldur. Siqaret çəkmək üçün başqa bir növdür. O modadır. Adı bir şeydir. Əvvəl vape-lər olub, indi isə elektron siqaretlər olub. Elektron siqaret satış ilə məşğul olan Namiq Rəfiyev elektron siqaretlərin Azərbaycana xaricdən gətirildiyini deyir. Qiyməti isə istehsal olunduğu ölkədən və brendindən asılı olaraq 55-80 manat arasında dəyişir. Son zamanlar elektron siqareti ən çox hallar nikotinin yüksək olan, yəni tərkibi nikotin, orada belə bir şey var ki, mayanı alanda nikotinin yüksək tərkibində alırlar ki, daha çox siqareti əvəz eləyə bilsin deyə. Hətta tütün qızdırıcılar da var. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov bildirir ki, tütün və tütün məmulatları haqqında qanuna son dəyişikliklərə əsasən elektron siqaretdən ictimai yerlərdə istifadə qadağan edilib. Bununla yanaşı ekspert elektron siqaretin idxalına yüksək vergi tətbiq edilməsini də vacib sayır. Lakin biz bu günləri görürük ki, elektron siqaretlər kütləvi şəkildə satılır, yuxarı qiymətə, əhalini aldadan bir amil kimidir. Azad istehlakçılar bir iş aparır ki, insanlar bundan da uzaqlaşsın və təklif edirəm ki, bəzi ölkələrdə olduğu kimi elektron siqaretə də yüksək vergi tətbiq olunsun. Elektron siqaret zərərlidir. Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzi həyəcan təbliğ çalır. Sən demə, elektron siqaret 530 nəfərdə əlilliyə gətirib çıxarıb. Mərkəzin şöbə müdürünün mavini Lətafət Dadaşova deyir ki, elektron siqaretin fəsadlarından əziyyət çəkən xəstələrin yarısından çoxu 25 yaşından aşağı olan şəxslərdir. Onun sözlərinə görə, elektron cihazın içində olan maye qızdıqdan sonra yaranan buxar insanın ağciyərlərinə çatır və burada yaranan kimyəvi birləşmələr bir sıra xəstəliklərə səbəb olur. Elektron siqaret səbəbindən, onun buxarı səbəbindən meydana çıxan xəstəliyi, yəni ağciyər iltihabını artıq biz adi istifadə etdiyimiz antibiotiklərlə sağalda bilmirik. Və xəstənin vəziyyəti get-gedə çətinləşir və bu bütün dünyada artıq təsdiq olunmuş bir faktdır ki, bunların müalicəsində bir sıra hormonlardan, güclü təsir edən hormonlardan istifadə etmək məcburiyyətidir. Əslində qalır xəstənin biraz da olsa vəziyyətini yaxşılaşdırmaq üçün və bəzən tam sağalmayaraq əlilliklə nəticələnir. Yeri gəlmişkən elektron siqaretin ciddi təhlükə mənbəyi olması və son vaxtlar gənclər arasında geniş yayılmasaq da Ümumdünya Səhiyyə Təşkilatı da dəfələrlə xəbərdarlıq yayıb. Zeynəb Nadirova, Vüqar Məmmədov, Elvin Dəmirli, Mirəz Məloğlu, ATV Xəbər.